Bugün hakkında danıştığımız genç Kerem dostumuz, şair dostumuz, Yüz Dilenci, öz tarihinde Azerbaycan'ın neçə nesil edebiyat adamlarının, sənət adamlarının faciəsini yaşıyor. Belki de 1000 ildir bu ayrılık motivleri, kuzey, güney söhbətleri, Şirvanda doğulub Təbriz məzarlığında yatmaq, Təbrizdə doğulub Arazın şimalında torpağa tapşırılmaq Azərbaycan ədəbiyyatının aparıcı mövzularından biri kimi yaşayır. Firuz Dilənçi bu didərgin şairlərin, öz vətənində qərib kimi yaşayan şairlərin ən gənc nümayəndələrindən biridir. Mən onun adını hələ bu özü Kuzey Azərbaycanına gəlməmiş. Onun Azərbaycana bura gəlişi Azərbaycanda yeni demokratik hərəkatın gücləndiyi bir vaxtda, demokratik hərəkatın başlandığı vaxtda, xalqın meydanlara, küçələrə çıxdığı vaxtda təsadüf edirdi. Sanki həmin meydanda bir cənlu qardaşımızın yeri boş idi və Firuz o yeri doldurmağa gəlmişdi. İlk öncə bəlkə də kimlərin sağlığına gələ bilərdi ki, onsuz da bu Azərbaycanda, Kuzey Azərbaycanda ədəbiyyatımızın belə bir inkişaf səviyyəsi var ki, burada o qədər yazanlarımız, o qədər şair və nasirlərimiz var ki, Firuz Dilənçi bu axında itib gedəcək. Amma bəlkə belə bir şübhə mənim öz ürəyimdə də var idi. Amma üstündən bir neçə il keçəndən sonra bu dəqiqə Firuzun səsini mətbuatda artıq işləndə, qəzetlərdə, şeir silsilələrini oxuyanda, onun apardığı güclü ictimai işi görəndə, televiziyada Cənubi Azərbaycan ədəbiyyatının təbliği ilə bağlı çıxışlarına baxanda, mən fikirləşirəm ki, yox, bu səhv eləməyib və doğrudan da onun yeri burada boşmuş. Çünki Cənubi Azərbaycandan, Güney Azərbaycanından bizə sonuncu necə deyək, mühacirlər dəstəsi, vətəndən vətənə mühacir olmaz təbii ki, pasport ağırlığı ilə qan ayrılmış, Arazın o tarihində bu tarihində yaşamaq, yəni torpağın hansı bir köşəsində yaşamaqla qan dəyişmir, millət dəyişmir. Təbii ki, bu qürbət sözü bu mənada təxmini bir sözdür. Yəni, əslində qürbət deyil, bu vətənin bir köşəsindən o bir köşəsinə düşürsən. İndiki hərəkatda göstərdi ki, Araz sözü, yəni doğrudan da bir belə tarix üçün köç götürmək kimi bir şeydir. Bir ah deyən kimi çıxıb getdi o ayrılıqlar və indi xalqın müxtəlif dəstələri, təbəqələri axın-axın cənubun, cənubdan şimala, şimaldan cənuba gedirlər. Bu təbii öz yerində. Amma yazıçıların, şairlərin bu torpağın üstündə özlərini, yəni ana yurtdan, doğulduqları yurtdan uzağa düşüb, özlərini mühacir kimi hiss eləmələri bu bizim ədəbiyyatımıza xüsusi bir, ədəbiyyatımıza xüsusi bir motivə çevirir. Bu motiv yaşayır. Bədələri qarşı-qarşıya qoymuşdu, cənubdakı hərəkata ayrı bir yön verirdi və buna qurban gedən bizim minlərlə yigit oğlanlarımız, övladlarımız oldu. Yəni onun təkcə İranın faciəsini yox, həm də həm də Rus imperiyasının törətdiyi bir faciə kimi bir qiymətləndirməliyik. O vaxt Rus imperiyasının barmağı ilə qurulmuş və pozulmuş həmin işlərin sonunda 10 minlərlə Azərbaycanlı, Kuzey Azərbaycanına o mühacirət eləmişdi. Onların içərisində bizim gözəl şairlərimiz, yazıçılarımız var idi. Balaş Azəroğlu, Əli Turudə, Böhrəq Tarih, Mədinə Gülgül, Hökmə Billuri və başqa Xoşçınavi çoxlu adlarını çəkmədiyim bu adamlar vardı ki, bizim ədəbiyyatımızın ümumi inkişafında onlar çox böyük rol oynayırlar. Sonralar bizim Cənublə əlaqəmiz tam üzüldü. Belə bilirdik ki, bizim səsimiz orada batıb. Da kimsə orada Şəhriyardan başqa bizim ədəbiyyatımızın taleyində rol oynaya bilən yeni bir ad sahibi, yeni bir imza sahibi, qələm sahibi yoxdur. İrandakı son hadisələr inqilabdan sonra açılan yeni jurnallar, qəzetlər göstərdi ki, yox, İranda xalq susmur, yeni bir ədəbiyyat yaranır və Firuz Dilənçi həmin yeni ədəbiyyatın
çok istedadlı nümayəndələrindən biridir. Mən onun şiirlərini ardıcıl mətbuatda oxuyuram və o özünə deyir ki, məni yəni çox öz qəribliyi haqqında yazır, özünün təkliyi haqqında və qəribə ki, hətta o deyir ki, götürdüyü təxəllüs belə dilənçi, baxmayaraq ki, özü deyir ki, mən mal-mülk dilənçisi deyiləm, mən daha çox mənəvi zənginlik həsrətim deyəm, insan təması, insan müsiyyatı həsrətim deyəm. Bütün buna baxmayaraq, mənə gəlir ki, bunun arxasında həm də bir vətən həsrətindən gəlmə bir duyğu var. Yəni, o vaxt bu təxəllüslə iki şiirləri yazanda görür, görürsə həm də Azərbaycanın ümumi dərdlərindən çıxış eləyirdi, öz yaşlıqlarının dərdlərindən çıxış eləyirdi. Çünki nə qədər sərvətli, zəngin bir adam olursan, o dəxli yoxdur. Firuz bu cür adam ola bilsin ki, iqtisadi cəhətdən hər cür şəraitə yarana bilər onun üçün, amma onun ədəbiyyatında öz xalqının, onun şeylərində öz xalqının dərdi yaşayır. Və bu dərdə də bu qədər olmayıb. Azərbaycanın problemləri bu qədər yaşayır. Quzey Azərbaycanında da, Güney Azərbaycanında da. Ona görə mənə elə gəlir ki, Firuzun və onun nəslinin qarşısında çox böyük bir problem dayanır. Onların bugünə qədər bizim nəslin deyə bilməyəcəyi, bizdən əvvəlki nəslərin deyə bilməyəcəyi sözləri Firuz dilənçi deməlidir. Mən Cənubi Azərbaycanda doğdum, Təbrizdə də, Tehranda da Firuzun nəslindən olan bir sıra cavan yazıçılarla, şairlərlə görüşdüm. Mən Firuz dilənçilərin, onun kimlərin timsalında Azərbaycan ədəbiyyatının böyük gələcəyini görürəm. Xüsusən Cənubi Azərbaycan ədəbiyyatının. Bu ədəbiyyat bugün yeni-yeni ayağa durur, yeni-yeni öz sözünü deyir. Mən Araz ayrılıqlarının 100 qat daha artıq qiymətləndirilən Firuz dilənçilərinin, dilənçi kimi şairlərimizin ortaya saldırıları, mənəvi körpüləri. Əgər o körpülər olmasaydı, 10 illər boyu cənubdan şimala, şimaldan cənuba sözümüzün güclü axını olmasaydı, əgər bu şehirlərdə xalq bugün birlikdən çox danışır və faktiki olaraq xalq o birliyə yaxınlaşmaq üzrədir. Amma bu birliyi bu dəqiqə artıq çox adamlar nəzərə almırlar. Təəssüf ki, ədəbiyyat lampa kimidir, öz dibinə işıq salmır. Ədəbiyyat sözünü deyir, başqalarının ürəyini istilik verir, amma özü unudulur. Yəni bu dəqiqə bu mövzuları yaşadan, xalqın təfəkkürünə, xalqın həyatına daxil edən, cənub-şimal söhbətini az qala dünya mövzusuna çevirə bilən böyük bir mənəvi güc var ki, bunun adı Azərbaycan ədəbiyyatıdır. O ədəbiyyatın o xidməti bəzən heç yada düşmür. Amma ədəbiyyat o xidməti yana salınmaq üçün eləmir, o yəni bunu təmənnasız edir. Mən hesab edirəm ki, Firuz dilənçi də bizim Azərbaycanın böyük gələcək mənəvi birliyinə təmənnasız əsr şair yanısıyla xidmət edən bir adamdır. Mən ona bizim Quzey Azərbaycanında Cənubi Azərbaycan ədəbiyyatının əsr güclü təmsilçisi kimi daha fəaliyyət göstərməyə, daha ciddi fəaliyyət göstərməyə və o Cənubun əsr mənəvi təmsilçisi olmağa burada arzulayıram. Çünki burada çoxlu nəsillər gəlib gedib, amma təbii ki, ən xalqın taleyində ən yaşarlı olan adamlar məhz bu ideyə, bu məqsədə, bu amala təmənnasız və böyük istəyirlərlə, böyük ürəyinə xidmət edən adamlardır. Mən Firuzun fəaliyyətinə bu cəhətdən böyük ümidlə yaşayır və böyük sevgi ilə yanaşıram, ona öz yaradıcılığı yolunda uğurlar arzulayıram.